Emil, əlvi çək. Mən sənin ucbatına keçən dəfə evdə dava saldım. Ağızlarına gələn mənə dedilər. Bu dəfə ama imkan verməyəcəm mənə aldadasan. Get Emil, get həyatımı yaşa. Mənə də yadından çıxart. Onsuz da mən qərar vermişəm, başqasına ərə gedəcəm. Vəssalam. Emilin günahı yoxdursa, bəs onda bunları kim eləyir? Bunların hamısını mən eləmişəm. Körpə qədər hadisə baş verdi. Ama bunlarda sənin heç bir günahı yoxdur. Hamısı onların günahıdır. Adamın bəxti gərək əvvəldən getirsin. Mənim bəxtim əvvəldən getirmədi.